Abşeronda binadan yıxılaraq ölən oğlanla bağlı yeni faktlar məlum olub. Hadisə Masazır qəsəbəsində yerləşən qəsir yaşayış kompleksində qeydə alınıb. 1998-ci il təvəllüdlü şəxs qeyri-rəsmi münasibətdə olduğu qadınla görüşmək üçün onun evinə gedib. Onlar evdə görüşən zaman qadının həyat yoldaşı zəng edib. Qadın telefona cavab vermədiyindən kişi qardaşını həmin ünvana göndərib. Qaynının evə gəldiyini görən qadın oğlandan tez evi tərk etməsini istəyib. Çarəsiz qalan gənc oğlan lüt eyvana çıxaraq 13-cü mərtəbədən özünü atıb. Hadisə yerində ölən şəxsin paltarları da tapılıb.